4 dəqiqə ərzində Fövqəladə Hallar Nazirliyinin qüvvələri, dövlət yanğın mühafizə bölmələri, xüsusi riskli xidməti və Bakı Regional Mərkəzinin əməkdaşları yanğın yerinə cəlb olunmuşdur. Yanğın yerində binanın şaxtasından keçən elektrik kabelləri 30 kilometr sahədə yanmışdır. Yanğın söndürülməsi zamanı ümumilikdə 50 nəfər insan təxliyə olunmuş, onlardan 15-i az yaşlı uşaq olmaqla təxliyə olunmuşdur.